Salam, hər vaxtınız xeyir olsun. Bundan əvvəlki videoda biz Oracle SQL üzrə bir sətirlik funksiyalardan baxdığımız riyazi funksiyalar idi. Həmçinin ondan da əvvəl biz tekst əsaslı, yəni mətn tipli funksiyalara da baxmışdıq. Bugünkü baxacağımız mövzu yazıdan da göründüyü kimi tarix əsaslı bir funksiyalardır, yəni date funksiyalarıdır. Date funksiyaları Oracle SQL-də demək olar ki, çox geniş istifadə olunur. Həqiqətən də çünki data tipli date tipli datalarla işləyəndə əsasən istifadə olunan funksiyalar tarix funksiyalarıdır və onlar üzərində bir çox əməliyyatlar aparılır. Həmçinin data analitikasının da əsasında duran, yəni data manipulyasiyası hissəsində Oracle SQL-in ən əsasını təşkil edən funksiya tiplərindən biri, hətta birincisidir deyərdim. Tarix funksiyaları bizə date tipli datalarla işləməklə yanaşı bizə lazım olan məlumatları həmin tarixlər içərisindən fərqli manipulyasiyalarla əldə etmək üçün köməklik göstərmiş olur. İlk başda sadəcə olaraq baxacağıq sistem tarixinə necə nəzər yetirilir. Select deməli date from dual. Yəni bundan əvvəl də dual table-na müraciət eləmişdik, bildirmişdik ki, dual cədvəli standart əməliyyatlar üçün istifadə olunur. Oracle SQL-nin database-in öz daxilinə bir növ gömülmüş bir table-dır. Funksiyamızı yerinə yetirəndə biz alırıq ki, sysdate olaraq 14.04.2026-cı il tarixini əldə eləmiş oluruq. Bu nə deməkdir? Bu bizə əslində belə görsənə bilər ki, bugünkü günün tarixini verir. Lakin bu əslində database, yəni Oracle SQL-imiz bizim database-imiz hara qurulubsa, məsəl üçün hal-hazırda mənim kompüterimə qurulub və bu sistemin öz üzərində olan tarix və saatı qaytarır. Sysdate-dən əlavə belə bir şey eləyək. Həmçinin bu Excel-də olan now funksiyası müəyyən insanlar bilər yəqin ki, bir vardı now funksiyası, today funksiyası. Bu sysdate bir növ today funksiyasına bənzəyir. Lakin timestamp dediyimiz, yəni belə deyək, saatı, dəqiqəni də ona əlavə elədiyimizsə, bir növ now funksiyasına bənzəyir. Belə bir şey eləyək. Sys timestamp. Bu funksiyanı çalışdırdıqda görəcəyimiz olacaq ki, baxırıq burada 14.04.2026, yəni daha öncəki funksiyamızda eyni nəticəni qaytarmışdı. Lakin burada əlavə olaraq 17, 14, 32 nöqtə bla bla. Bu bizə bir növ təkcə tarixi yox, həmçinin zamanı, dəqiqəni, saniyəni, həmçinin time zone deyilən, yəni o 4 saat irəlidə olmaq, onu da göstərmiş oldu. Bundan başqa indi bir dənə baxaq. Elə eyni cədvəl üzərindən işləyəcəyik əksəriyyətini. İndi current date yazacaq. Current date funksiyasına baxsaq, görəcək ki, sysdate ilə demək olar ki, eyni nəticəni qaytarmış olub. Bu nəticə ilə daha çox bizim işlətdiyimiz hissələr bu ikisi olacaq. Yəni current date, current timestamp da eyni funksiyanı yerinə yetirir. Yəni onlara bənzəyir, lakin timestampı götürək. Burada gördüyünüz kimi artıq Asiya Bakı, yəni bir növ təkcə time zone yox, həmçinin
məkan olaraq, coğrafi olaraq da hansı ölkədə, hansı qitədə olduğumuzu da qeyd etmiş oldu. Bu əslində giriş funksiyalarıdır. Yəni bir növ tarixi necə başa düşməyini göstərmək üçün qeyd etdim. Ən önəmli funksiyalar isə daha çox yəni hesabatlarda, manipulyasiyalarda istifadə olunanlar isə aylar üzrə əməliyyatlardır. Məsəl üçün irəli, geri, aylar arasındakı məsəl üçün tarixləri verən, gün sayını verən və sair. Yəni bu tip funksiyalar çoxdur və yavaş-yavaş o funksiyalardan da danışmaq istəyirəm. İlk olaraq advanced belə qeyd eləyək. Advanced funksiyasına baxaq. Bu funksiya bizə nə iş görür? Bu funksiya isə bizdə müəyyən bir tarixə, müəyyən bir tarix aralığına əlavə edir və yaxud da onun bir növ zamanda irəli-geri hərəkətimizi təmin eləmiş olur. Bunu yoxlamaq üçün bir standart bir şey yazsaq, məsələn, select advanced qeyd elədik və burada artıq bizdən 2 parametr istəyəcək. Birincisi tarixdir. Məsəl üçün tarix olaraq qeyd eləsək 14/04/2026 bir dəqiqə 2026 və istədiyimiz məsəl üçün tutaq 3 ay əlavə edirik. Bir çox analizlərdə məsəl üçün bu tip istifadə olunur. Tutaq ki, churn analizidir. Məsəl üçün orada müəyyən bir aralıq lazım olur 3 ay ərzində və yaxud 6 ay ərzində. Yəni bu tip caselərdə çox geniş istifadə olunar. Deməli, from dual. Baxırıq 14/07/2026. Gördüyünüz kimi advanced bizim 14 aprel 2026-cı il tariximizə 3 ay əlavə elədi və gedib çıxdı iyul ayına. Növbəti funksiyamıza baxsaq, növbəti funksiya olaraq, məsəl üçün, növbəti funksiya keçməmişdən əvvəl eyni tarix üzərində, indi isə geriyə əməliyyat aparaq. Burada mənfi qeyd eləsək, ay parametrini, gördüyünüz kimi birinci parametr tarix, ikinci parametrimiz isə neçə ay əlavə edirik və yaxud da yəni bir növ neçə ay irəli gedirik, neçə ay geri qayıdırıq. Mənfi yazdıqda geriyə qayıdacaq. Funksiyanı yerinə yetirdikdə görürük ki, 14 yanvar 2026 cavabını bizə verdi. Yəni apreldən 3 ay geriyə qayıtmış oldu. Daha sonra baxacağımız isə olacaq months between funksiyası. Months between funksiyası. Bu funksiya nə iş görür? Bu funksiya bizə 2 tarix arasında ayları bizə qaytarır. Sadəcə olaraq burada belə bir şey var. Rəqəm olaraq qaytarır və həmçinin tam olaraq qaytarmır. Yəni yuvarlaqlaşdırmır özü. Sadəcə olaraq məsəl üçün 5 tam nə bilim neçə. Yəni nə hesablayırsa onu da qaytarmış olur. Nümunəyə baxsaq belə qeyd edə bilərik. Select deməli months dəqiqə səhv yazdım. Months between və burada qeyd eləyəcəyimiz son tarix və yenə 2 parametr var. Son tarix və başlanğıc tarix. Yəni 2 tarix arasında bir növ ay fərqini bizə qaytarmış olacaq. Son tarix olaraq məsəl üçün bu ilin son gününü qeyd eləyək. Son tariximizi, yəni 31/12/2026. Başlanğıc tariximiz isə olsun bu gün. Yəni bura sys date də yaza bilərik. Həmçinin bugünkü tarixi əllə də daxil edə bilərik. Sys date və from dual. Gördüyünüz kimi burada dekabrın 31-i, yəni 2026-nın sonuncu günü və bugünkü gün arasında
fərqi hesablayacaq. Ay fərqini bizə hesablayacaq adından da göründüyü kimi. Hesabladıqda görürük 8 tam bilmirəm neçə gedir. Bu nə deməkdir? Yəni 8 ay yarım belə deyək təqribən vaxt qalır ki, bugünkü gündən ilin sonuna qədər olan ay fərqimizi belə hesablamış oluruq. Yəni bu funksiyanın da işləməsində ən əsas yəni hissəsi budur və əsasən harda istifadə olunur? Məsəl üçün işdən çıxış tarixi ola bilər, fire date və işə giriş tarixi hire date. Tutaq ki, işçinin neçə ay təcrübəsi olduğunu hesablayırıq. Aylar üzrə bizə lazımdır. Məsəl üçün müəyyən bir məzuniyyət hesablayacağıq. Tutaq ki, 16 ay işləmiş işçi filan qədər, 30 aydan yuxarı filan qədər və s. Yəni bu tip hesabatlarda bizə sırf ayın sayı lazımdırsa rəqəm olaraq bu zaman bundan istifadə edirik. Həmçinin burada özümüzdə əlavə edə bilərik. Məsəl üçün round əlavə elədik. Tutaq ki, 2 rəqəmə qədər yuvarlaqlaşdır. Yəni qaytara bilər. Həmçinin 0 yazsaq, görürük ki, 9 qaytarmış oldu. Yəni təqribən belə deyək ki, 9 ay qalıb ilin sonuna. Mouse between funksiyası haqqında da bunu qeyd elədik. Sonra next day funksiyası var. Bunu da qeyd edək. Next day funksiyası nə edir? Next day funksiyası bizə məsəl üçün müəyyən bir tarix verir və bu tarixdən sonrakı ikinci parametrdə qeyd edirik. Məsəl üçün həftənin tutaq ki, 5-ci günü. Bu tarixdən sonra gələn 5-ci günün tarix formatında bizə qaytarır. Nümunədə daha aydın başa düşəcəyik. Select deməli next day və başlanğıc tarixi olaraq yenə 14.04.2026-nı qeyd edirik. Və daha sonra ikinci parametr olaraq qeyd edirik Friday. Yəni cümə gününü istəyirik və from dual. Aslında belə 17.04.2026 cavab qaytardı. Yəni həqiqətən də kalendara baxsaq, burada görəcəyik ki, növbəti cümə günü ayın 17-sinə düşür. Yəni next day funksiyası bəzən sonrakı gün kimi tərcümə eləyib adamı biraz çaşdıra bilər. Amma əslində burada ikinci parametrdə biz həftənin gününü qeyd edirik və məsəl üçün 5-ci gün, 1-ci günün fərqi yoxdur. Növbəti 5-ci günün hansı tarixə düşdüyünü bizə qaytaran bir funksiyadır və next day varsa bunun əksi də olacaq. Əslində əksi deməyək, hərfi tərcümə olaraq əksi dedim. Last day funksiyası da var. Last day funksiyası adından da göründüyü kimi sonuncu günü qaytarır. Məsəl üçün müəyyən tarix qeyd edir və həmin ayın sonuncu gününü bizə qaytarmış olur. Select qeyd eləyək last day və yenə eyni parametri daxil edirik. 14.04.2026-cı il. Daha sonra daha doğrusu burada bir parametrdir və bunu qeyd eləkdən sonra from dual. Və baxıb görürük ki, həqiqətən də 30.04.2026 tarixini bizə qaytarmış oldu və bu da o deməkdir ki, aprel ayı 30 gündən ibarətdir və sonuncu günü də 30-dur. Deməli, last day funksiyasına da baxdıq. Bu indiyə kimi olan funksiyalar əslində bir növ belə deyək, bir zaman oxu üzərində hərəkət eləmiş olduq. İrəli, geri, 3 ay qabağa, 3 ay geriyə, nə bilim, ayın sonuncu gününə, bugünkü günə və s. Əslində riyazi olaraq da o keçdiyimiz aritmetik funksiyalar var, hansı ki toplamadır, çıxmadır və s. Bunlar da eyni ilə necə riyazi funksiyalarda görmüşdük ki,
numerik tipli datalara tətbiq eləyirdik. Riyazi funksiyalarda eyni ilə tarix tipli datalara tətbiq eləmək olar. Məsələn, select yazırıq, state, tutaq ki, üstə gəl 7. Yəni, bir həftə üstünə əlavə eləmişik. From dual. Baxırıq bizə 21.04.2026-nı qaytarır. Həqiqətən də kalendarı açsaq və görəcəyik ki, bir həftə sonraki gün gəlir ayın 21-nə düşmüş olur. Next-dəyə də baxdıq, riyazi əməliyyatlara da baxdıq, daha sonra isə ən əsas deməzdim, sadəcə çox geniş istifadə olunan hissələrdən biri də extract. Bir dəqiqə, extract funksiyasıdır. Bu funksiya nə edir? Bu funksiya bizə lazım olan hissəni bir növ kəsib çıxarmış. Burada biz deməli müəyyən bir tariximiz var. O tarixin içərisindən tutaq ki, ayı çıxardırıq, günü çıxardırıq, ili çıxardırıq və bizə nəticə qaytarmış olur. Bunun üçün nümunəyə baxsaq, select extract funksiyanın adı və bu funksiyanın sintaksisi biraz bir növ SQL-ə, subquery-yə bənzəyir. Əslində, indi onda növbəti videolarda inşallah qismət olsa görəcəyik. Yazırıq extract year, nə istəmişdik? İli istəmişdik. Year from, yəni from və burada müəyyən bir column daxil eləyə bilərik. İndi məsəl üçün employees cədvəlinə baxaq və orada hire date belə idi, səhv eləmirəmsə. From employees. Bütün hamısının, yəni gördüyünüz kimi bizə il dəyərlərini qaytarmış oldu. Biraz da irəli gedək və bunun əvvəlinə distinct əlavə eləyək. Bu zaman görəcəyik ki, bu tip illərdən hərəsindən bir dənə unique olaraq qeyd edilib və biraz da irəli gedək öyrəndiklərimizdən order by tətbiq eləyək və desk qeyd eləsək, görəcəyik ki, tarix böyükdən kiçiyə doğru sıralandı. 2008, 2007, gəldi 2001-ci ilə qədər. Yəni, employees cədvəlindəki işə giriş tarixləri, tarix aralığı, illəri 2001 ilə 2008-ci il arasında yerləşir. Bundan əlavə elə kopyalayaq. Digər baxacağımız hissəsi, məsələn, ili çıxartdıq, ayı da çıxarda bilərik. Aya çıxarsaq görəcəyik ki, 12, 11, təbii ki, 12 ayımız olduğuna görə, yəni mövcud olan datalarda bizim employees cədvəlimizin içərisində işə giriş tarixlərində gördüyünüz kimi aylarımız belə yerləşir. Eynisini gün olaraq da tətbiq eləyə bilərik. Baxaraq 30-u, 29 və s. belə bir ardıcıllıqla gedir. Yəni, baxdığımız funksiyalar bunlar oldu. Yəni, çox geniş istifadə olunanlar, həmçinin gördüyünüz kimi, əslində hər birinin öz işlənmə yeri ayrıdır. Lakin Oracle SQL-in öz dokumentasiyasında belə daha çox tarix funksiyaları tapmaq olar, yəni xüsusi кейslər üçün. Lakin ümumi olaraq analitika sahəsində analitiklərin istifadə elədiyi normalda yəni çox geniş istifadə olunanlar bu funksiyalar idi. Gördüyünüz kimi sistemin öz tarixinə baxmaq üçün bu tip funksiyalardan istifadə elədik. Aylar üzrə hərəkət eləmək üçün add months-dan istifadə elədik. İrəli, geri, yəni mənfi yazdıqda geri olur, müsbət ədəddə irəli olur. Aylar aralığına baxdıq. İki tarix arasında neçə ay olduğunu bizə qaytaran funksiya idi. Months between. Bunu da belə qeyd eləyək.
Sonra Next-dəyə baxdıq. Next isə həftənin günü üzrə bir növbəti həmin günü bizə qaytarırdı. Yəni məsəl üçün 5-ci günü seçmişdik və növbəti 5-ci gün bu tarixdən sonra gələn növbəti 5-ci günü bizə qaytarırdı. Last day aylar üzrə baxdıq. Ayın sonuncu gününü qaytarırdı və həmçinin riyazi əməliyyatların mümkünlüyünü gördük və yekunda isə ekstraktla məsəl üçün müəyyən bir analizlərdə tutaq ki, bunu ekstrakt eləyirik, illəri ekstrakt eləyirik və həmin ili subquery şəklində digər funksiyanın içərisində istifadə eləyirik və gördüyünüz kimi burada da ili, ayı və günü tarixdən çəkib çıxartmağı görmüş olduq. Belə bugünlük bu qədər. Ümid edirəm faydalı oldu və əgər faydalı gördünüzsə bəyənməyi və həmçinin kanala abunə olmağı da unutmayın. Sağ olun, özünüzə müqayət olun.